Hər vaxtınız xeyir olsun, olar olmazın. Daimi tamaşaçıları bugün də maraqlı mövzu ilə qarşınıza gəlmişik. Ümumiyyətlə, çalışacağıq ki, bugün maarifləndirməyi də üstün tutaq. Siz də bizə müraciət edə bilərsiniz. Instagramdan Amil Xəlil səhifəsinə həm yazın, həm də elə indi daxil olub səhifəni izləyin ki, oradan yazanda daha rahat cavab yaza bilirəm. Üstəlik, çalışın ki, izləyin, daha sonra direktə yazın ki, mesajlarınız mənə çatsın. Biz Sulu Təpə qəsəbəsindəyik, Batilə xanımın evindəyik. İndi Batilə xanım haqqında bir sujetimiz var. Onu izləyək, daha sonra biz söhbətimizə başlayaq. Batilə xanım onkoloji xəstədir. Deyir, bu dünyada o qədər də uzun ömrüm yoxdur. Nə yaşadım, yaşadım. Amma onu da rahat yaşamaq istəyirəm. Aldığım torpağımı kimlərsə zəbt edib. İstəyirəm məsələ ictimailəşsin ki, adiyyatı qurumlar da diqqətlə mənim məsələmlə maraqlansın. Tənha qadın olan Batilə xanımın tək istəyi haqq ədalətin yerinə çatmasıdır. Bəli, davam edirik. Batilə xanım, bir daha xoş gördük sizi. Neçə ildir bu ərazidə yaşayırsınız? Demək olar ki, mən bu ərazidə 2004-cü ildən bu ərazidəyəm. Bəli, sujetdə də təqdim edirəm. Evi tikdirmişəm. Çox əziyyət çəkmişsiniz, bu bəllidir. Bir daha Allah da şəfa versin sizə, səhhətinizdə də problem var. Tək qadındır, təkrar edirəm, tək yaşayır, deyir ki, mənim başqa yolum yoxdur, istəyim mənim digər torpağımı qonşum zəbd eləməsin. O qonşu neçə ildə yaşayır, gələndən buradadır yoxsa? O qonşu da həmin vaxtdan o da buradadır. Nə baş verir? Qonşu ilə niyə yola getmirsiniz? Bax, belə bir sual. Qonşu ilə yola getməyimiz olur ki, həmin ərazidə, demək olar ki, bu Sultəpə qəsəbəsində 95% adamın sənəti yoxdur. Sadəcə olaraq torpağı alır, tikinti üçün müraciət edir icra hakimiyyətinə, razılıq əsasında, razılaşdırma əsasında evlər tikilir. Həmin torpağımın mənim də sənətim yoxdur, başqaları kimi. Qonşularım kimi. Qonşunun adı nədir? Qonşum Ramiz. Ramiz bəy, nə istəyirsiniz? Semoralistin, qazaqlı semoralistin ciyəvridir. Bu adam mən 2 ildir narahat edir. Mənim torpağıma girir. Mənim torpağım aşağı hissədə olduğuna görə o adam yuxarıdadır, mən aşağıdayım. Vaxt aşırı oradan maşın torpağı tökür mənim torpağımın üstünə. Məqsədi nədir? Məqsədi odur ki, məni oradan çıxartmaq istəyir. Çıxartmaq istəyir, mən də müraciət eləmişəm. Gedib özü ilə görüşmüsünüz. Hətta hörmətli tamaşaçılarımız bir məlumatı verim. Batilə xanım bir neçə qəzet və internet kanalının jurnalistlərini dəvət edib ki, bu məsələni işıqlandırsınlar. Çox təəssüf ki, xanımdan da pul istəyiblər. Mən utana-utana deyirəm, çünki həmkarlarımın belə addım atması. Xanım mənə zəng edib, utana-utana mən dünən sizlə danışanda mən də əsəbləşdim. Üzr istəyirəm buna görə. Nə üçün? Çünki görürəm ki, xanım istəmir gəlməyimi. Deyirəm, xanım, nə olub? Deyir, nə qədər pul istəyəcəksiniz, siz məndən nə qədər istəyəcəksiniz? Yəni, bu cür hallar doğrudan da utanc vericidir. Əgər biz adımıza jurnalist deyiriksə, biz bu işi boynumuza götürmüşüksə, bu tənha qadından, adətən də bu cür qadınlardan istəyirlər, bu cür tənha yaşayan insanlardan istəyirlər ki, deyiblər, pulumu ver. Batilə xanım iddia edir ki, onlar getdi qarşı tərəfin yanına, qarşı tərəf onlara da hörmət elədi ki, materiallarım yayımlanmadı. Təəssüf istəyirlər. Bunu qeyd edirəm, eləməyə belə hallar. Mənə adlarını dedi, çalışdıqları, belə deyim, şəbəkənin adlarını dedi. Mən çəkmirəm hörmət xatirinə, amma lazım deyil belə adımlar. Hətta biri də gəlib, 100 manat istəyib, 30 manat vermişsiniz. Bəli, kanal 24-dən çağırdım. Gəldilər, mənim 100 manat istədilər. Dedim, mənim imkanım yoxdur, oradan bura gəlibsiniz. 30 manat verə bilərəm. Olur, day, çox... Çəkir işini. Orada mənə qarşı necə hərəkət elədilər. Hücum edilib sizə, döyülüb. Döyülüb. Həmin o görüntünü çəkib efirə vermədilər. Aydındır, aydındır. Bu barədə çox danışmayaq. Yenə də deyirəm, utanc verici hallardır ki, jurnalist tənha insanlardan adətən yenə də altından xətt çəkərək deyirəm ki, rüşvət istəyir, yəni pul istəyir. Açıq-aşkar deyir, hörmətimi elə sənin çəkilişini çəkim, efirə verim. Lazım deyil belə hallar, adını da çəkməyik. Belə deyək, qonşu ilə söhbət eləmişsiniz dəfələrlə ki, ay qonşu, ay Ramiz bəy, eləmə etmə tənha qadına, mənə yazığın gəlsin, nə deyir o zaman? Yaxşı eləyirəm. Deyir, yaxşı eləyirəm. Mən uşağını gəlir, daşa basır. Mən yaşlı adam, yolda getdiyim yerdə bir dağın daşlar mənim başımın üstündən gedir.
qaz çayqazıma, vaxt aşırı müdaxilə eləyir uşağı, özü uşağı hücum eləyir mənim qapıma. Baxa bilərsiniz, dəmir qapını nə vəziyyətə salıblar, daşla döyürlər. Məni torpağıma yaxın qoymurlar. 2 ildir sürünən işə görə, indi çəkəsiz ev mənim torpağıma nə qədər neçə metr giribdir, hasar çəkibdir. Onun barəsində nə cinayət işi açılır, döyməyə var. Ki, yəqin ki, siz baxın, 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 bax, bir saniyə bir söz deyək. Baxın, gəl dərdini danış verilişinə adətən gəlirlər. Kriminal deyirik təbii ki, cinayət deyirik təbii ki, amma bu yaxınlarda biri gəlmişdi, anası döyülüb, oğlanın anası döyülüb, üstündən 3 ildən çox vaxt keçib. Yəni bu müddət də lazımdır. 3 ildən sonra buna hansı cinayət işi açılsın? Buna hansı fakt? İnsanlar görür ki, aha, buradan, bu qurumdan bir xeyir yoxdur. Nəyinsə müqabilində bu iş örtbastır edir. Siz qalxın digər quruma. Siz amma yorulmayın. Yəni nə barədə insanlar dərhal pes edir o türklər demişlər. Yəni oturur aşağı şey yox. Deməli burada bir problem varsa yuxarı qalxmayım. Məhkəmələr olub mu? Bax Ramiz bəylə sizin aranızda. Xeyr, məhkəmə verməmiş. Nə gözləyirsiniz? İstintakda idi. Gözləyirdim ki, istintakda nə olar. Eyni anda verim. İstintakda polis bölməyə getdim. Qarşı tərəfi də çağırdılar. Qarşı tərəfin axı sözü o oldu ki, mənim çəkdiyim hasarı vaxtilə öz vəsaiti hesabına götürsün, qoydursun mən sərhəddimə. Yəni mən sərhəddi pozmuşam. O pozğunluğu, pozuntunu Batilə xanım eləsin. Bəli, mən düzəldim. Onu da düzəltdirmək üçün ən azı ora 7000 manat pul lazımdır. O adam 5 metr torpağı boş torpaq doldurubdu. Mən o 5 metr torpağı. Yenə də təkrar edirəm, siz də fikirlərinizi, rəylərinizi, əgər haqsızlıqla qarşılaşmışsınızsa, biz deyirik daima, deyirəm ki, mən güclünün yox, haqlının yanındayıq. Təbii ki, indi Batilə xanım haqlıdırsa, əgər qarşı tərəfdə bu sözü, iddiaları belədir, deyibsə, deməli, haqlıdır. İnanırıq ki, haqq, ədalət, özü də bu materiallar efirdə, kütləvi informasiya vasitələrində yayımlanırsa, hüquq mühafizə orqanları mən dəfələrlə görmüşəm, dərhal reaksiya verir. İnanıram ki, bu məsələ də Sultəpədədir, Sultəpə qəsəbəsindədir, Binəqədi rayonu ərazisində və adiyyəti qurumlar bizim bu materialdan sonra mütləq addım atacaqlar və çox istərdim. Mən bölgələrdə adətən olur, digər verilişimizdə də bu cür hallar olanda dərhal bölgələrdən hüquq mühafizə orqanları mənimlə əlaqə saxlayır. Mən çox istərdim ki, Bakıda da olur, amma bax, bu ərazilərdə də istərdim ki, mənimlə əlaqə saxlayan hüquq mühafizə orqanları olsun ki, dərhal reaksiya versinlər. Siz bu ərazi üzrə polis idarəsinə müraciət eləmişdiniz. 40-cı polis bölməsinə. Ramiz mənə deyir ki, get hara şikayət edirsən elə, mən heç kimlə qorxmuram, mənim arxam var, arxam olmasaydı, buruğun yanında ev tikməzdim. Oradan, oradan. İndi baxasınız, düz aşağıya kimi dedir, heç bir sənət yoxdur, necə mənim çoxdur, 12 deyilər. Nətər olur ki, bu adam o boyda torpağı zəbd edir, gedir, mənə təzik göstərir, məni oradan çıxartmaq üçün hər cürə variantları əl atır. Bu insanlığa yaraşan şeydir. Biz qonşuyuq. Axı biz o dərəciyə gedib çıxmamalıyıq axı. Belə müharibə, mehribançılığınız olmayıbdır heç vaxt? Mehribançılığımız var idi. Heç bir şey yox idi ortada, mehribançılıq idi. O torpağıma girəndən sonra bizim arada münasibətimiz pozuldu. Deyə bunlaram. 50 var? Yox. Haradasa 36-37 yaşı olan. Cavan oğlan. Bəli. Ancaq qaynatasına arxalanaraq o işi görür. Biz əraziyə yollandıq. Adları hallanan qonşular da ərazidə idi. Hələ bəzi adları çəkilən şəxslər də oldu ki, təbii ki, bunlar da bir kənara. O kadrlar məndə qalsın. Çünki hər iddia bir tarixdir. Nə isə Arifə bir işarə kifayətdir. Əlqərəz qonşu da alt güman elədi. Hətta bəzən xoşa gəlməz ifadələr də səsləndirdi ki, bəs həmin ərazi mənimdir. Əsəbləşəcəm, lan 4000 xərç çəkmişəm oraya mən. 4000 xərç çəkmişəm, ev usuf gedirdi. Bütün buradan belə laylandı. Niyə? Onu bura çağırma. Onu bura çağırma. Öz torpağına gəlsin. Öz torpağı harada onun? Ay,
kardeş derim. Sen onun burada torpağı yoktu. Belediye. Elinde şu senetler ne de onun? Ne senedi var? Elinde senet var. O senin o torpağı yok. Bak, bu da komşunun. Hangi şahsın? Gelsin. Gelsin. Komşu çağır. Gelsin. O yoktu. Yoktu, yoktu derim. Bak hangi uçuk uçuk olmuştu. Öyle çatlak oldu. Yukarıdan geldiler, elediler. Bir tanesi maya bırakmadı. Hangisi Allah 2000, 3000 kaç çekti o? Bir tane köpeklik elemedi. Yani deyirsiniz ki onun erası yoktu da. Benim bu hasarımın aşağısı deyir benimdir. Onun ne yolu var? Bir de bak o düz yeri. Tutup bir adama satıp. Oranı 800 milyon satmıştı. Mirpaşa müəllim hemen adam getirdi. Benim de bura hasar uçana sonra, davalı olandan sonra hemen adam geldi Mirpaşanın üstüne. Dedi ben başlayı 800 bu pul vermişim. Mirpaşa dedi ki, get dedi pulunu al bak get. Geldi direndi aldı. Burada bu torpaq alverir, torpaq alverir. Bu sizindir de orası. Bu benimdir. Gel bura. Bu sonu tepenin yesidir. Torpaq alverinle. Gör kimin arkasını düşüb gelmişsiniz siz. O vatandaşdır, şikayet edirse gelmeliyim. Bak bu düz yeri de ekskavatordan düzeltirdi. Burayı da eşitliğime göre 4500 manata satır. Ama oranı 8000'e satmıştı. Hemen adam pulunu aldı. Bu adam durduğu yerde cemaatin torpağını satır, erasını. Bura göre boşdursa buranı tutur. Ora boşdursa oranı tutur. Siz de bu kadar şer atır, niye durup bakırsınız? Niye durup bakırım? Ben kadın xilakıyım. Mahkemelere oraya buraya getirmeye vaxtım yoktu. Bu bir ikinci de işten izazə vermirlər. Biz yoldaşınız geçsin. Yoldaşım da ki gene işledi. 6 gün bu da işledi. Bazar günü hiçbir yer işlemir. Bir gün de ben yoldaşınız onu döyüb, böyle bir iddiası var. Döyüb, nağarıb, hamısını araştırılıb, her şeyde sonuna getirilir. Olmuyor böyle bir şey. Onun konuşu da şahit. Olup olmuyor. Olmuyor. Ay sırgam düştü. Hemen sırgocun kulağındaydı. Konuşlar üzerinde tüpürdü. Didas yazmıştı ki Ramiz benim sırgamı düşür. Yoldan keçene təsadüf o. Az dedi hemen sırga senin kulağında. Sırgı defa göstermişti polise. Bu ne tər döyülür, bu ne tər sırqa itirir ki, sırqa yine burada olur. Mən çok maraqlı. Kimin arkasından düşüb gəlməsinizsə? Ne bileyim? O vətəndaşdır. Siz de vətəndaşdır. Hörmətli tamaşaçılarımız, bir daha bu səsküydən kənara çıxaq. Batilə xanımın iddiası, baxın bu hasarın çəkildiyi son nöqtədən aşağıya qədərdir. Xanım iddia edir ki, və onların ailəsi belə deyə onun ərazisinə girib. Amma gördüyünüz açıqlamalar gəlir. Xanımın açıqlamaları ilə əlaqədar yenidən Batilə xanımla əraziyə yollandıq. Yığışıb gəlir, deyir o xanım tək ora yox, o biri ərazisində satıb. O tərəfləri deyir, sata-sata gedir. Yalan deyir. Məni şərlirlər, onlar ona qarmadan... Qonşular sizi şərlir. İçin, bir budur, bir də o. Gelib onu, məni çəkiliş vaxtı, mənə olan təziqi. Burada, hamının gözünün qabanda olurlar, getdi. Burada, bunun anası, bir de öbürsü konuşu, ona şahit durdular ki, yalan deyil, bu adam özü-özünü, oturup yere özü-özünü döyüb. Nahaqdan kimi satmışam deyirsə, bu özünün ağzından çəkən sözü efirdə verir. İndi o mənə ispət kirasını mən torpaq satmışam. Məni niyə bu dərəcədə səsləndirir, zamanın içində alverçi kimi? Qəribə görüntüdür, mübahisə edirik, arxada da mübahisə edən şəxslər var. Qabaqda da heç kim heç kimə reaksiya vermir. Maraqlı məqamlar var, oradan da maraqlı görüntülər var. Gəl, gəl gələk göstər torpağı. Hər şeyləm o çəkilişi göstərir, o ispat eləsin ki, mən torpaq satmışam. O cür məni... Baxın, indi gəlmişsiniz, yanından keçirsiniz, danışırsınız, rəy bildirirsiniz. Siz belə mehribancasına mübahisə aparsınız bir-birinizdən, yoxsa indi belə olub? İndi belə olub, təşriflər indi. Əzində satıb, buranı da satıb. Buranı? Bax, buraları satmışsınız. Bura kim? O adamı, o adam bilsən ki, kimdir? Kimdir o? O adam bir dəfə, elə bir adamdır ki, elə bir dəfə qabağına çıxan. Bu adam hansı vəziyyətə gəlsə ki, nələr atıyor ki? Siz Batıya xanım oradan düşə bilməzdi aşağı. Pardon. Elə buradan da kəsə yolda. Burada mən yıxılardım. Niyə düz yolu idi, normal düşəcəkdi də bu qədər yol gəldi. Bu vaxt mən, Bura kimi sizindir deyirsiniz? Buradan ora kimi mənimkidir. Bu qədər ərazini adam tutub deyirsiniz? Bən o torpağı oradan tökə-tökə gətirir bura. Mən şikayət eləmişim icriya. Yox, bir saniyə, bir saniyə qulaq asın mənə. Bax, buradan ora kimi ərazini aşağısı sizindir deyirsiniz? Bax, oradan bura kimi belə bizim sizindir. Bəli, aşağı bizim kimi. Gəlin, bir sənət varmı ki, bura mənimdir. Deyir, əlində sənət. Sənətin var ki, biz belə torpağı sən. Sənin sənətin yoxdur, çıxarsın ortaya, çıxar da ortaya qoyun. Bir saniyə, baxın, uşağın xanıma səsləndirdiyi tonlar indi ekranda düşmür. Yəni, çox böyük problem var bu iki ailə arasında. Yəni, bunu, əgər bu torpaq sizindirsə, adiyyatı qurumlar yəni bu qədər göz yumur ki, sizin torpağı gəlsinlər, zəbd edəsinlər. Bəli, adiyyatı qurumlar
göz yumur. Bax belə hörmətli tamaşaçılarımız, vaxtımız azdır Batilə xanım. İnanırıq ki, mən indi bələdiyyədən də təbii ki, əlaqə saxlayacağam, bələdiyyə ilə də görüşəcəyəm. İnanırıq ki, haqq ədalət yerini tapacaq. Çox mübahisəli məsələdir. Çox yəni bu məsələ, yəni necə ola bilər ki, 13-14 metr ərazi tutulsun əgər haqlıdırsa qadın. İnanırıq ki, aidiyyəti qurumlar əgər səhlənkarlıq edirlərsə, təbii ki, əlbət cavablarını alacaqlar. Təbii ki, bu görüntülər yayımlanandan sonra, bu məsələ ictimailəşəndən sonra onlar məcburən bu işi araşdırmalıdırlar. Yox, əgər yenə də nəyinsə hesabına göz yumacaqlarsa, onları o zaman yenə də aidiyyəti, başqa aidiyyəti qurumlar cəzalandıracaq. Buna vaxt lazımdır. Siz də fikirlərinizi, rəylərinizi Instagramdan Amil Xəlil səhifəsində yaza bilərsiniz. Həm yazın, həm də izləyin. Yazın ki, xəbərdən xəbərim olsun. Vaxtımız azdır. Siz də fikirlərinizi, rəylərinizi elə indi Instagramdan Amil Xəlil səhifəsində axtararaq yaza bilərsiniz. Şəxsi səhifəmdir. Yazmaqla bərabər izləməyi də unutmayın. İzləyin ki, yazılarınızı görə bilim. Salamat qalın. Olar olmazı hər həftənin şənbə günü izləməyi unutmayın.